Şimdi ben size bir arıza suya takdim edeceğim. Dikkatin kuralsın karşı edeyim. Şimdi ekranda göreceğiniz bu dişi cinsinden olan mehluk sen demek deputatıymış. Lütfen bakın onu tanıyorsunuz yoksa yok. Etti ve parla. Evvela deyin görün bu adamı tanıyan var mı? Çok karşı edeyim. Bu kadını tanıyan var mı? Kimdi bu kadın? Lütfen ben istedim ki bu kadının hakkında bana malumat verirsiniz. Bu kadını tanıyan var mı? Kimdi bu kadın? Facebook'ta bizi izleyenler, YouTube'da bize bakanlar, xahiş edirəm. 3800'e kadar, 3700 bir adam bakır YouTube'da helali bize. Kimdi bu kadın tanıyan var mı? Yaxşı yaxşı bakın. Almaz Kerem'i yazıcı xeyir, tanımıram. Şemsettin Cemil yazdı ki, Məlahət İbrahimov, Qadir İsmail çoxdanın deputatıdır. Məlahət Mustafa yazdı, Məlahət, deputatçik. Bu İbrahimli, İbrahim, kimdir bu? Məlahət İbrahimova, kimdir bu Məlahət İbrahimova, tanıyan var mı? Beş defa deyip deputat tayin olunur. Gel bunu bir uzun dinleyelim. Ben şahsen, Azerbaycanlar, sen vatanlar, Məlahət İbrahimov adlı siyasetçi işitmemişim, tanımıram. Məlahət İbrahimov adlı siyasi hüquqşünas ve iqtisadçı tanımıram. Alim tanımıram. Bu adamın hardasa dövlət idarəçiliyle bağlı, qanunvericiliyle bağlı her hansı bir təşəbbüsünün olduğunu işitmemişim, oxumamışam, bilmirəm. Siz bilirsiniz, deyim, mən də bilim. Yazı ki, İbrahim yazı ki, 25 il deputatdır. Kamran Qarazadə yazı ki, xeyrimi de tanımıram. Arzu Qəhsanov yazı ki, əvəz olunmaz zibil. Bu da bu tərifdir bu. İlkin Əhməti yazı ki, birinci dəfədir görürəm. Özü dedi ki, 5 dönem deputatdır. Aha, qulaq asınız deməli. Gəlin dinləyə sonra sözüm var mənim bu qadınla bağlı. Fərqli insanlar var və çox hörmətli Ziyafət mənim də xatırlatdı ki, millət vəkilləri danışığına sərbəst özləri öz fikirlərini ifadə edirlər. Siz baxın görün bu küsədən ki, adi bir qadın danışığı yoxsa deputat danışığıdır. Bu məclis milli məclisdir yoxsa bu qeybətxanadır. Diqqət edin bunların səviyyəsinə baxın. Və biz də burada ondan ötəri ki, həm də ziyalıyıq və təkcə millət vəkili deyilik və seçicilərimiz də təmsil ediriksə, biz bu seçicilərimizin də problemlərini deməliyik. Və əgər mən... Bugünə qədər bu dişi məxluq seçicisinin hansı problemindir? Bu haradan deputatı, bunu tanıyan var mı? Bunu haradan təyin eləmişlər deputat? Hansı rayonu baxa bu? Bilən var yoxsa yox, xahiş edirəm. Bu qadının özünə deputat bilən, bunu öz deputat kimi tanıyan Azərbaycanlılar varsa bizə bir şey eləyəndə yazı görün bu hansı ölkənin deputatıdır bu, hansı rayon deputatıdır. Deyir ki, mən biz yalı kimi seçicilərimizin problemini deməliyik. Bu indiyə qədər hansı problemlə danışıblar bunlar? Millətin hansı dərdinlə danışıblar? Yəni, bu yazı ki, bilmirik. İzləyək onda. Tövlükdə... Ha, Nəsimi 21, Elgün Səfərov yazdı ki, Nəsimi, Bakı şəhəri Nəsimi rayonundan olan vətəndaşlar, tamaşaçılarımız. Zəhmət olsa yazın, bu dişi məxluq, bu qadına bənzər məxluq, bugünə qədər sizin hansı probleminizi deyib, hansı problemi ümumiyyətlə qaldırıb bu qadın deputat şeydə, parlamentdə. Efe Aslan Gözəl yazdı, bəli. Bazarda göyət çatan xanımlarımız bu deputatda 1000 dəfə savadlı və gözəldir. Tamamilə doğru deyirsiniz. Tamamilə. Tamamilə. Mən də sizdən razıyam. Tamamilə. Bu çox, burada bir incə bir danışığı var. Bu qadını mən istəyirəm danışığına hamınız qulaq asasınız. Görəsiniz ki, ölkə nə vəziyyətdədir. Niyə bu ordumuzda bu hadisələr baş verir. Nəyə görə Zakir Həsənov bu qədər cinayət ola-ola orduda yerində qalıbdır bu son neçə illərdir. Nəyə görə Xanlar Vəliyev beləncə at oynadır. Gözdə qaşım var deyən yoxdur. İləm Əliyev başını soxub öz üçün neft vurursun, üstünə kef çəkir. Ölkə ilk günündədir bunların vezinə deyil. Niyə?
Bunun səbəbi parlamentə belənsi məxluqların iştirakıdır bir baxın. Din xadimlərinə Allah eləməsi, mollalara daha doğrusu. Mollalara bütövlükdə onların üçün bir qara rəngdə görmək istəmədim. Bu sözsüz ki, bütün sahələrdə də var. Və bu təbii ki, müəllim də ola bilər, həkim də ola bilər, deputat da ola bilər. Mənəviyyət və əxlaq bu tamamilə başqa bir şeydir. Və bizim borcumuz odur ki, bəli, Fəzail müəllim, hörmətli vice spiker Fəzail müəllim, misal Çəhdi Cəlil Məmməd Quluzadədən. Bəli, biz də bugün cəmiyyətdə gördüyümüz, necə deyirlər, negativləri, çatmamazlıqları deməliyik. Və bu bizim borcumuzdur, bu bizim vəzifə borcumuzdur. Və heç kəs də sizə səlahiyyət verməyib ki, burada yetənə... Bu qadın hələ qalmır, ne ki, bunun vəzifəsinə deputat kimi? Bu qadın anlamır, başa düşmür ki, parlament qanunverici orqandır. Bu, orada elə qanunlar qəbul edilməlidir ki, vətəndaş adam barası kimi yaşasın. Vecinə deyil axı. Adamın vecinə deyil. Adam Azərbaycan xalqına uzaqdır. Kev içində yaşayırlar, bunun nə vecinədir ki, Astrada Fatma Saxala neyiniyir, nəsə yaşayır, ya Şəkidə Məmməd Hüseyin kişi neyiniyir. Bir daş atasız, yetməyənə də ki, başqa bir güllə atasız. Çox təşəkkür edirəm, amma ki, bir il bundan qabaq mənim səsləndirdiyim fikirləri burada dediniz, yadınızda saxlayıbsınız, mən bunu çox önəmsəyirəm və altını qırmızı xəttlə də çəkirəm və... Qadının hərəkətindən danışına bir baxın. Buna qadın demiyorlar mı? Bu danışıq, bu tərz, bu jestikulyasiya qadın hərəkətidir belə, qadın danışıqdır. Biləsiniz ki, mən burada dünən gəlməmişəm. Mənim necə dərlər, bizim... Hə, burdan o əyəndə çox xahiş edəm, hamı diqqətlə qulaq assın. Bu qadının bu çıxışından sonra bu dərhal həbs olunmalıdır. Bunun toxunulmazlığı üstün götürülməlidir. Və bu qadın həbs olunub, bu günə qədər aldıq əmək haqqı bundan zəhmətsiz gəlir ki, dövlətin büdcəsi tutulmalıdır. Niyə? Baxın. Xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqım... Xalq, başa düşdür indi nəyə görə bu vəzifədə yaşayırsan? Sən adam sayan yoxdur ki. Onu dostuna da vicdanım haqqı. Bizi adam sayan yoxdur ki. Diqqətin bir də bu qadran qulaq asın Marvada, qulaq asın. Mən burada dünən gəlməmişəm. Mənim, necə deyirlər, bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqımızın... Xalq yox ha. Bunun lideri ona etimad göstərib. Başa düşdünüz indi. O zaman etiraf edədi özü, eşlisiniz. Nə buna lom soxdular, nə... Hükümət Həsənov ayağını mənə yer etdi, yüz işləyirəm hamınızdan. Nə bunu cinsiyyət orqana tox verdilər, nə bunu döydülər, heç verəmədilər ki. Qadın özü etiraf edir televiziyada, parlamentdə. Özü etiraf edir ki, mənə əvəz edilməz lider etimad edib, təyin edib adamı deputatlığa. Uşaq üçün buna məhkəmə lazımdır da bundan sonra. Sult lazımdır buna. Kişilər. Başa düşünə nə vəziyyətdə yaşayırıq. Görün, kimlər bu ölkəni idarə edir. Gör, kimlər səni təmsil edir parlamentdə. Bu adamlar gedirlər xaricə. And olsun Allah. Mən bir ingilis, bir fransız, alman olaraq beləsini görəndə tüpürərəm sənin millətini, sənin ləyəqətini gəl ki, sən də deputatın budursa, sən nə millətsən, sən ölüb qalmalısın, sən 16-cı, 17-ci əsrdə yaşayırsan da. Əgər sən belə bir adamı özünü deputat edib göndərirsənsə Avropa parlamentinə, ya mənlə görüşə, İngiltərədə bir alman deyim ya, bir fransız deputatla görüşə, o bu qadınla baxıb sənin millətin haqqında, sənin şəxsin özün haqqında onda fikir formalaşır. Başa düşürsünüz? Budur bunun danışıq səviyyəsi, bunun əxlaqı, bunun dünyaya görə budur bu qadının. Adam özü etiraf edir ki, məni 5 dəfə, neçə ildi, Nəsə dedikəm, bir də baxa ora. Çox maraqlı danışır bu, çox maraqlı. Mən burada dünən gəlməmişəm. Mənim, necə deyirlər, bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. 5 dəfə, yəni bu qadın 25 ildir deputat, deyiləmi? İndi mən soruşuram, siz bu adda siyasət eşitmirsiniz bu günə qədər? Ümumiyyət, eşitmirsiniz yoxsa yox? Belə bir hüquqşünas, nə bilir, iqtisadçı, bu hansı keyfiyyətlə görə gedib, 25 ildir Azərbaycan parlamentindədir. Bu vəziyyət ona görə belədir də. Ona görə biz bugün də.
Qadın etiraf edir ki, onu təyin eləyiblər, ay millət. Lomsuz, reykası, taqtasız, toksuz, zatsız adam etiraf edir. Deyir ki, məni təyin eləyiblər. Nə istəyirsiniz indi? Siz deyirsiniz ki, həm o belə tip, buradan insanlar olsun parlamentdə, həm bütün rahat yaşayasın. Həm uşaq pulu, nə uşaq pulu, nə zat, nə məyəkı, nə iş yeri. Siz nə danışırsınız? Va, bu adamlar sənin nifrət edilir, iyidə edirlər sənə, and olsun Allah. Bunlar sənə suçka kimi baxırlar. İyilənirlər sənlə. Ona görə bu vəziyyətlər ölkədə. Sən də milləti sevən, doğrudan da xalqın dövlətini sevən, məsuliyyət hiss edən adam bugünə qədər tərtər boylə bir cinayəti parlamentdə çıxarma bilərmi? Ay kişilər, ay başa düşünəsiniz. Bu qadın da düz, güya ki, düzdür mü? Deyirsən 64 deyə yaşı var qadındır. Biz dünyanın hər yerini belə görmüşük ki, First Lady'lər, birinci Lady'lər, xanımlar, ölkənin, yəni prezidentin arvadları və ya da vəzifədə olan qadınlar adətən həmin ölkənin qadın və uşaqların problemləri ilə daha çox məşğul olurlar. Məsəl üçün, İngiltərədə belə bir hadisə baş versəydi tətədəki kimi, Valide xanımın, Xabər xanımın, Rəvani xanımın ya başqa bizim qızlarımızın yanına ilk növbədə gedən Boris Johnson həyat yoldaşı və İngiltərə parlamentində olan deputat qadınlar olardı. Dərhal, ən azı qadın həmrəliyi vardır, bir kesin görürsünüz, həmcinsinin taliyyə necədir bu ölkədə? Siz baxın, görün, ekranda gördünüz bu qadını oxşan məxluq, bu dişi cinsindən olan yaramaz adam. Bir baxın, görün, bunda bir qadınlıq sifəti varmı? Bunda qadınlıq duyğusu varmı? Bu günə qədər yenidirib bir dəfə də olsun düşünülmü ki, axı mənim həmcinslərim bu televizyada ağlayırlar, ölürlər. Onların bağlarını öldürdü. Gidim görüm hələ. Bu nə məsələdir axı? Bir parlamentə bir hakim saldırır. Ya mən qadıram. Axı o mənə də səbəb ola bilər. Yox, vicdanı deyil. Niyə? Çünki onu ora təyin edən sən deyilsən. Onun ağası. Bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Siz burada bizim borcumuzdur. Bir daha deyirəm. Və insanlar da bu mollanı neynəsin? Olanı dəvət eləyir də. Güya ki, siz elə deyirsiniz ki, danışdınız ki, o birisi cəmaatı, xalqı da təqrirsiniz ki, kim belə mollaları dəvət eləyir, deməli onun özü də cahil. Mollanı müzakirə edirlər. Tərtəri yox. Çaşbirdən elə bilərsiniz ki, bu Tərtərdə hansısa mollanı zorluyublar deyə bunlar. Yox, bunu nəsə danışırlar orada, Allah bilir. Tərtər söhbəti deyil. Yox, yox, qətiyyən. Bu halda xanımın oğlunun, Rəbbanənin, əyət yoldaşının. Yox, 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 yetim qalmış barların işi deyil bu. Bu sənin uşaq pulun, sənin problemin deyil. Bu hansısa molladan danışır orada. Bu cins, bu adam, adam oxşamaz. Bu zibil nədirsə, budur. Adam molladan danışır, Görün bu qadının lotu kimi danışına fikir verin sənə. Bax, fikir verin. Bu sizə yaraşmaz, nə də sizin vəzifənizə yaraşmaz. Mən çox şey bilirəm, çox şey də danışardım, amma özümə, öz tərbiyəmə, əxlaqıma və 64 yaşım var, hər kəs də məni çox gözəl danışır. Deyilik və seçicilərimiz də... Sizcə tərbiyəli adam, dostlar, çox xahiş edirəm. Tərbiyəli adam... Saxta mandatlar yoxsa yox? Olmaz lideri mənə 5 dəfə etimad göstərib. Bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Siz burada bizim borcumuzdur, bir daha deyirəm. Və insanlar da bu mollanı neynəsin, olanı dəvət eləyir də. Güya ki, siz elə deyirsiniz ki, danışdınız ki, o birisi cəmaatı, xalqı da təqrirsiniz ki, kim belə mollaları dəvət eləyir, deməli onun özü də cahildir. Bu sizə yaraşmaz, nə də sizin vəzifənizə yaraşmaz. Mən çox şey bilirəm, çox şey də danışardım, amma öz tərbiyəmə, əxlaqıma və 64 yaşım var, hər kəs də məni çox gözəl danışır. Məni siz nümunə çəkməməlisiniz. Axırıncı dəfə sizə bildirirəm. Hissiyatına toxunan hansısa bir ifadə işlədimsəmşə. Nəsə Vurzuqo kimi danışdısa, bir baxın görün, bu kişi oxşan bu gədə görünədir, baxın. İşlətmirsəm demirəm. Sağ, sə. Mən ondan üzr istəyirəm. İşitdiniz dostlar, niyə bu şeylər baş verir ölkədə? Ona görə ki, sənin deputatxanan belə zirzibillə dolub. Burada xalq, dövlət, dövlətin problemləri ilə bağlı düşünən yoxdur. Siz bir nəfər var idi, onu xatırlayırsınız mı? Nə idi onun adı? Maraqlı adam var idi. Deputat deyildi, o da deyəsən deputat idi. Xatırlayırsınız mı? Kimdir o? İcazə verin, mən sizə onu xatırlayacağım. Gəl, oxuyaq görə elə burada nə yazılıbdır.
Birinci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə. Bunları mən sizə xatırladıram, məhsələn vətənlər ki, düşdüyünüz, içində olduğunuz durumu vahimliyini bir daha başa düşərsiniz, dərk edəsiniz. Zati aliləri, əziz və möhtərəm prezidentimiz, mən Kazımlı Xan Hüseyin Hüseynəğoğlu, yadda düşdü, mən Kazımlı Xan Hüseyin Hüseynəğoğlu, İmişli rayonunun Ağaməmməhdi kəndindənəm. Bir beşinci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı seçilərək, hazırda Biləsuva rayonundan seçilmişəm. Müstəqilliyimizi quranlara və Azərbaycanı çiçəkləndirərək, yaşadanlara əlimdən gələn səviyyədə xidmət etmişəm. Bir beş, yəni bu da 25 il. Bir deputat olaraq ötən zamanlarda olan fəaliyyətimi, Azərbaycan Macaristan üzrə parlamentlərarası dostluq qrupunun sədri kimi Macaristan prezidentinin şəxsi imzaladığı medalla təltif edilmişəm. Müxtəlif mükafatlarla da layaq görülmüşəm. Dostlar, bunu yazan bir nəslə güya axsaqqallıq etməli olan, ahıl yaşında olan bir adam idi. Xan Hüseyin Kazımlı. Bunun Macaristan deyəsən prezidenti bir imza edib, nəsə bir medal verib. Buna deyib ki, Molodes Sabak. Bu, bunu özü üçün şərəf bilir, üstünlük bilir. Yazmışdı bu ərzəsində. Siz icazə versəniz, diqqət həmçi verin, görün, bu deputat blankında yazılan bir müraciət daha dostlar. Bu sənət deyib, bu tarixdir. Siz icazə versəniz, mən hər hansı bölgədənsə Milli Məclisin üzvü seçilməyimə razı deyiləm. Qozarım. Əvəzində isə Azərbaycan Sosial Rifah Partiyası sədrinin birinci mavini əvəzində bir baxın, niyə də olmasın ki, axı? Heydər Əliyev dədəsinin malı kimi oğlunu ötürə bilirsə, İlham Əliyev arvadına hədiyə kimi vitsə bir də verə bilirsə, bu niyə eləməsin, ne başa düşmədi? Bəlim İlhamdan əski olandı bu Xan Hüseyin Kazımlı, Kazımova. Ya İlham, Heydərdən əski kişidir bu. Niyə olmasın ki? Sən olma, mən olmaz. Bu prinsip hər yədə işləyir, yadırda qalsın. Siz icazə versəniz, mən hər hansı bölgədənsə Milli Məclisin üzvü seçilməyimə razı deyiləm. Əvəzimdə isə Azərbaycan Sosial Rifah Partiyası sədrinin birinci mavini, 1992-ci ildən iqtisad elmləri üzrə fəlsəfə doktoru, Azərbaycanda sahibkarlığın inkişaf etdirilməsi istiqamətində doktorluq işi hazır olan, öz bilik və bacarığı ilə Azərbaycan Dövlət İqtisad Universitetinin tənzimləmə kafedrasının əməkdaşı, böyük siyasətin davamı, yaltaqlıq istiqamətində yazdığın kitablardır bunlar, faciələrimiz unudulmayacaqdır. Azərbaycanlara qarşı törədilən soyqırım, ermənilərin soyqırımı, əsərlərinin müəlliflərindən biri, sonuncunun müəllifidir, həm müəllifidir, olan Kazımova əsli Xan Hüseyin qızının namizədliyini 1981-ci ildə təvəllüdü bu qızı da, doğulduğum diyardan verərdim. İşdiniz? Bu da buyurun, Xan Hüseyin Kazımlı. Bu təzə məlumat deyil, bunu o vaxt hamı işləyib, amma mən dəqiq əminəm ki, çoxları belə fikir vermirlər bunun mahiyyətindən ki, bu nə deməkdir bu? Dostlar, dövlət belə idarə olunur Azərbaycanda. Burada da adam etiraf edir, bu qadın da bayaq etiraf edir ki, mən əvəz olunmaz deyir, mənə təyin edir, ondan xalqmaq. İndi siz bu deputat, bu adamlardan nə gözləyirsiniz bu parlamentdən? Nəsə ummaqlar yoxsa yox?